Biz yeni peyç layihələrini, optik müşahidə peyç layihələrini başlatmışıq. Mətbuatda da artıq məlumat da getdi. İsrail şirkətləri ilə birgə və çox yüksək ayırd etməli peyçlərimiz olacaqdır. Biz artıq bu yeni AzərSky 2 adı qoyduğumuz layihələrdə çox yüksək ayırd etməli bizi kameraları yerləşdirəcəyimiz üçün mən əminliklə deyə bilərəm ki, bu dünyanın barmaqla sayılan bədən ölkəsində var və artıq bu güclərə də sahib olacaq. Bu bizim təhlükəsizliyimizin və müdafiə gücümüzün artırılmasına xidmət edəcəkdir və ən əsası da ölkəmizdə gedən bütün o infrastruktur mövzularını da həll etmək kömək edəcək. AzərSky 2 layihəsi üzrə 2P2 biz 2025-ci ildə orbitə vurulmaq üçün və ondan sonra artıq 2027-ci ildə ölkədə yığılan öz mütəxəssislərimiz tərəfindən hazırlanıb orbitə buraxılmaq üçün raket sistemləridir. Açıqda Azərbaycan üçün bu çox çətin bir mövzudur. Yəni, yaxın gələcəkdə bu demək olar ki, mümkün görsənmir. Biz böyük ehtimal onun orbitə buraxılması üçün yenə də o Elon Musk'ın raketlərindən məsələ istifadə eləməyi düşünürük. Amma ilki mərhələdə əsasən peşdən hazırlanması və onun içinin yığılmasına başlayacaq. 27-ci ildə isə